həcmin cinsi əlaqədə o qədər vizual materialla qarşılaşmır da. Deyək ki, indi biraz açıq danışdım. Məsələn, hmm. bir qadınla bir kişi cinsi əlaqədə olursa, bir-birlərini üz-üzədirlərsə, bir-birlərinin ön tərəflərini görürlər. Deyək ki, qadının sinəsini görə bilər. Hmm. E, kadınlar... Burada VR-la. <laughs> <laughs> Amma burada, yəni pornou izləyərkən qadının əlaqəli e, şeylərini yani. görə bilər də. Yəni ki, həm şey sinəsini görə bilər, poposunu görə bilər. Fərqli-fərqli hmm. o görüntülər bu biraz şeyi artırır. Ə e, beyindəki o dopamin birinci <laughs> <artırır. Görməyəcəyi> şeydir. Dopamin <laughs> <laughs> ifrazını belə artırır ki, həzz nisbətən çox olur. Ona görə də normal çoxlu pornosərlik olan insanlarda normal cinsi əlaqəyə qarşı bir soyuqluq yaranı bilər. Yəni normal cinsi əlaqədən o qədər həzz ala bilmirlər. Hmm. Bir digər məsəl üçün pornosərliyi yaradan şey parafiliyası olan insanlardır. Bunlar əvvəllər cinsi sapqınlar deyildilər. Yəni ki, məsələn, müəyyən fetishistik şeyləri olan insanlar. Yəni hmm. deyək ki, normal olaraq erotik şeylərdən həzz almırlar. Onlar deyək ki, çorab olmalıdır. BDSM PDSM bunun bir tərəfidir ama bir də var ki, məsələn, deyək ki, ya. ayaqdan həzz alan, <laughs> ayaq normalda erogen bir şeydir. Ayaqdan ya da çəkmədən, sapoxdan həzz alan belə insanlar olur. Yəni ki, bunun kimi cinsi sapqınlıqları olan insanlar